Ermənistanın baş naziri Nikol Paşinyan yenidən ənənəvi taktikaya əl atıb. Belə ki, hökumət başçısı başqa dövlətlərin əli ilə Azərbaycana təsir edəcəyinə ümid edir. Son vaxtlar İravandan Moskvaya intensivləşən telefon zəngləri də bundan xəbər verir. 44 günlük müharibə dövründə heç bir nəticə verməyən bu zənglərə görünür Paşinyan ümid sonda ölər prinsipi ilə yanaşmaqdadır. Erməni tərəfinin istəyi əsasında Ermənistanın baş naziri Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı baş tutub. Verilən rəsmi məlumata görə, tərəflər Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki son vəziyyəti, həmçinin Ermənistan-Azərbaycan sərhədindəki təhlükəsizlik məsələlərini müzakirə edib. Son zamanlar rəsmi İrəvanın Moskva ilə intensivləşən təmasları bir sualı ortaya çıxarır. Paşinyan Putindən nə istəyir? Əslində Paşinyanın o üç tərəfli bəyanatda olan öhdəliklərdən boyun qaçırmaq istəyir və bu məsələdə Putindən dəstək axtarır. Azərbaycanın tələbləri konkretdir və biz o tələbləri ermənilərə çatdırmışıq, Rusiyada çatdırmışıq və onlardan geriyə çəkilmək niyyətimiz yoxdur. Belə olan halda Paşinyan anlayır ki, tək başına bizim qabağımızda durmaq imkanında deyil. Ona görə Rusiyadan hər cür boyun qaçırmaq üçün ya şərtləri biraz yumuşaltmaq üçün dəstək axtarır. Son dövrlərdə Ermənistan tərəfinin mütəmadi olaraq təxribata əl atması, Laçın şəhəri, Zabux və Susda yaşayan ermənilərin 10 noyabr bəyanatına zidd olaraq oradan çıxmayacaqlarını bildirməsi rəsmi İrəvanın gərginliyi yaratmaq niyyətindən xəbər verir. Hər kənd gərginliyin özü Ermənistan üçün təhlükəli hesab oluna bilər. Müxtəlif fərdlərin çıxışları və çağırışları da bir nəticə verməyəcək. Digər tərəfdən Ermənistan tərəfi regional geosiyasi proseslərə mənfi təsir göstərmək istiqamətində mütəmadi olaraq ateşkəs rejimini pozurlar və Ermənistan-Azərbaycan sərhəddində eləcə də müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşdirilmiş sülh məramların olduğu bölgədən bölmələrimiz ateşə məruz qalır. Lakin Azərbaycanın həyata keçirdiyi qisas antiterror əməliyyatı öz nəticələrini verdikdən sonra Ermənistan tərəfi Azərbaycanın şərtlərini qəbul etməkdə maraqlı olduğunu göstərir. Vəziyyətdən çıxış yolunu daim Rusiyada və Qərbdə axtaran rəsmi İrəvan üçün Azərbaycanla konstruktiv dialoq yolunu seçmək daha məqsədə uyğundur. Çünki Kremlə artan telefon zənglərinin cavabının bir gün yenə belə təkrarlanacağı gün kimi aydındır. Я вам перезвоню. Я занят сейчас.